Şah dağına, kurbanam bahçe bağına. Gelin pari balağına, duman dağdan eynəndə gəl. Yaşa. Elə keçdim babacana, bax qonağa can hacana. Dərə, pəmbək, çatan ağaç, dost əlini çıxanda gəl. Gəl göykəni başdan başa, dost əlini çıxan çıxa. Zəki İslam. Başdan başa, dost əlini çıxanda gəl. Yaşa. Ömür başa çatanda gəl. Yaşa. Allah, qıdamın dələm, Allah'tan al, nə arzul eləm, bu yaşımda. Biz o illərdə köçək, o illərdə İnşallah Sat çalar, söz deyək, söz eşitək Bu bizim üçün ən böyük önəmlidir Allah'ın köməkdir Ermənlər bizim üçün heç nədir Ermənlər bir inanışdır Ermənlər bir şərəfdir Ermənlər bir qirəfdir Onlar haqda elək, tiftdilər Bəli, amma bizim şəxsiyyətimiz var Bizim gözəlliyimiz var Mənəvi dəyərlərimiz var. Allah qala o yolu bizə göstərəcək, o yolu bizə gedəcək. İnşallah. Mənəvi dəyərləri yaxından oğlan İlham Əliyevə qurban olur. Hamı da qurban olur. Amin. Bəli. Ayılqa. Allah onun atasına da Allah rəhmət eləsin. Arağa nəzarət elə. Lan yazın nə gözəl var. Bircə dəqiqə. Ayşin, sən qapıdan girəndə də dedim. Siz bir də girəndə. Mənim ailəmin hər ailədə olduğu üçün. Onunla nə var edər, qardaşlarımız mələdən sən geniyyət dərsən Onunla nə var edər, sən nə danırsan, özüm sən geniyyəm Öz tələbəyə olaraq, bak ya, sağdan demirəm var Fikət yadımdan çıxın Birinci sağlığı, 91-lərin sağlığını qeyd eləmişəm O cümlədə onun ismətim sağlığı Lakin qeyd Sonra gedir Əzizə xanım, sizin ürək sözləriniz Sənədər başda olmaqla Bizim ailə üzvlərinin hər bir üçün bir örnək. Buyurun, xahiş edirəm. Ürək sözlərim. Ədalət! Qadın var. Ay, dünya mal. 2-3 cür ayrı olur. Bir var millət artıra, bir də var qaraltı olan, bir var kenardaşı. Ben bilmediğimiz buraya neye yokmuşum. Ben de günleri sizin 50 yıl üstü, sizin aile şükür Allah'a ki Azerbaycan'ın temel taşıları. Allah Teala bundan da sonra neçe güzel iller geçirmeyi, evladlarımızdan sevilmeyi kısmet eylesin. Tebrik ederim böyle. Size ben can sağlıklar. Çok sağ olun. Bir cidde gelin Müsaçalı'nın. Bir gelin Müsaçalı'nın. İnşallah. Bezze Hanım'a ve Rus Melih'in oğlu. Nerede yaşıyor? Çocukların iştimai gücü sahibi. Bezze Hanım'ın nevelerin giderler. Ona göre de o ortaya ki ne kadar da sen benle cahit edemişsin ki bu kovada gel gidin ya davet edin. Ve mesele sen değil mi bu cine nasip edin. Bir daha hoş gelmişsiniz. Sağ olun. Teşekkür ederim. Sizi de tebrik ederim. Sağ olun. Çok sağ olun. Buyurun Eyler. Gerçi məlumdur ki məclisimiz başlayanda mən 91'lerin sağlığını qeydim. Ve onun cəfakeşlerinin birinin adını çektim. O cümleden bu kitabı təqdim elədim size ki bu kitabın müellifi de 91'lerden biridir. Düzdür mü? Ve onlardan 91'lerin kalanlarına can sağlığı, rahmete gidenlere rahmet diledim ki, bugünkü günümüzde büyük hizmetleri var. Kalkıp yad edelim. Bəli, bəli, bir dəqiqəli sükutla ona kadar da yad edelim. Ancak geciktiniz siz, qətiyyən ömrü boyu mən sizi tanıyana gecikməmsiniz. Böyle 91'likte de gecikmeyip çoklarına bandar kim kapı, öz arkanıza cəbhiyyə gəl biləmsiniz. İndi bugünkü gün de Məcbur idim sizi lapaqra saxlayam. Buyur qadasın, Nunis müəllim. Birinci, Sabir müəllim, bizim bir hesab geldiğin, yani müəyyən məsələlərə görə biraz gecikdik. Sabir müəllim, sizin bu gözəl gününüzü ürəkdən təbrik edirəm. Yani 50 bundan qabaq sizin ailənin təməl daşı. Yani, bu təməl daşını inanmıyım ki, qoymuşuz ki, onun özlüyü bu gündə oynamır və uzun illər davam edəcək. Ben sizin, yani Azərbaycan qeyrətli bir insanı kimi həmişə təqdir edilmişsiniz. Yəni siz sıradan bir insan deyilsiniz. Minnətdar. Və ailəniz də möhkəm təməllər üzərində durmuşdur. Və övladlarınız da sizi necə ehtiramla yanaşırlar, hörmətlə yanaşırlar. Bu sizin yaratdığınız ab-havanın nəticəsində, verdiyiniz sərgilərin nəticəsində. Mən arzu edirəm ki, Sizin övladlar da sizi kimi belə uzun illəri qeyd edəsiniz. Burada oturan gənclər bayaqla qeyd etdiniz ki, sağ əliniz onların üzərində olsun.
Eyni zamanda sizin nəvələr də o gözəl nəvələr buradakı köklə bağlı fədələr işlətdilər. Bu onların da ömürləri uzun olsun və onlar da əldiqliyini qeyd edilsin. Və mənim arzum odur ki, sizin övratlardan kimsə 50 illiyini qeyd edəndə siz orada saxlanırsınız. Əlindən də çəlik. Yox, gəliksiniz. Allah bilməsə, o vaxt çəliyinə. Əlimsiniz. O vaxt o çəliyinə. Yol var, yoxa çıxar, iz var, silinməz. Durmalar ötəndə hayıq deyərlər. Zirvədə zirvənin tədiri bilməyəz. O gözdən ötəndə hayıq. Siz zirvəsiniz. Siz ailədə zirvəsiniz. Siz evdə zirvəsiniz. Evdə də zirvəsiniz. Bütün müsbət cəhətlərdə zirvəsiniz. Mən həmişə sizə hörmət, ehtiram yanaşıram və siz də bizə o qədər diqqət və qayğı göstərirsiniz. Mən onun qarşısında qururum. Yox, elədir qadarınız alın. Hər birimizin qadarısı. Nə yaxşı dünyada od var, alov var, ocaqlar qaralıb külə dönüşdür. Nə yaxşı dünyada yağışlar var, təhlükələr olur. Yaxşını yamanı saya bilsəkdir, yəni yaxşılar da çox görünərdi. Həyatı bülbül tək qoya bilsəkdir, tikanlar çevirilir, külə dönüşdür. Sabir müəllim tikanı gülə göndərməyə bacaran şəxsiyyətlərə. Sağ olun, sabirlərə. Həmişə o tikanları gül edir. Gülü tikana çevirmək asan məsələ. Çox insanların əllərinə gələn məsələ. Dibləmlət Sabir müəllim o tikanları gülə çevirir. İnsanlar arasında xoş ünsiyyət yaradan, səmimiyyət yaradan, dostluq yaradan. Ən gözəl keyfiyyətlər. Sağ olun. Deyirəm. Bu gedim onlarla da vurub sonra baş. Biz nə vurmuruq? Nə sağ olun. Nə edə bilmiş vurmuram. Bu Allah da mən sağ ol. Bu da mən. Ədalət sən bu sözü deyirik. Ədalət mənim. Həm bu nəvərdə gəlir. Ədalət vurmuş. Həm bu ədalət sağ olun. Sağ olun. Deməli Buyruq, siyasət. Bu kartofdur. Sabır mənim. Bacım. Gəlinləriniz olmaqla bərabər qızınızın sayəsində qohum olduğunuz qudalarınız, o tərəfdən kürəkəriniz, yezləniz olmamış deyil. Bugün məclisimizdə üzrxahlıq edirəm sizin hər birinizdən. Ay Sanubə, bircə dəqiqə. Diqqətinizə çatdırım ki, çox yerində vurguladınız. Kənddə doğulmuşam, kənddə təhsil almışam, ali təhsil almışam. Dünya malı. Var, var, var. Bala, bala. Biraz cavab edəsin, az can əlavə. Talim mənə sizin hər biriniz kimi 5 evlat nəsib edib. Onun 4-ü oğlan, 1-i qızdır. Aşığını deyim vicdan haqqı. Qızım olanda öldürmək istəyirdim. İstəmirəm mən bunu. Ancaq indi görürəm ki, nə qədər böyük səhv eləmişəm və mənə 4 oğuldan çox yanan qızımdır. Sağ ol, sağ ol. Aşığını deyim, kiminin qızı yoxsa baxıram ki, sən demə, həmlən bədbəxtadan, and olsun Allah. Buna görə bugün Səidə xanım həkim kimi, Səidə qalx ayağası da görüm orada qoy sən tanısınlar. Bu bizim evin əmsi, əmiləri getirməsidir, həkimdir, uşaq həkimidir, qəsəbəmizdə işləyir. Və İlham da onun həyat yoldaşıdır. Oğlanları bu dəqiqə xaricdə təhsil alır, qızı isə burada bayaqları Tahir müəllim özü gördü, görüşdü, o da tələbədir. İlham, kürəkənlərin, yeznələrin bu formada siması. Heç nə olmaz, bircə qırman şey. Heç qırılmaz, yerinə qalxanda... Yer olmalıdır, yer yerinə oynamadır, anət ki. Budan da yox, qox, zəhmət çəkmə, qubatlar, hamı qorxsa da qubatlar qorxmaq. Qaçaq nəbi törəməsi. Nadir müəllim, bəlkə tanıyan Əşrəf müəllim. Allah rəhmət gələsin, necə tanıyın? Mən onun oğluyam. Aynı oxşarınız var. Baba həmişə sizin adınızı yüksək saxlayır. Bəli, bilirəm, qabarım var. Allah sizin canınızı sağ olsun. Hər bir ailənin bir dənə o jemçuzuna deyilən bir şey var da, yəni o mirvari. Ən azı bir, ən azı yəni bir olmaq şərti ilə o ailə çox xoşbəxt olur ki, yəni onun ailəsində bir dənə mirvarisi var. Yəni mirvari deyiləndə qız nəzərdə durur.
1, 2, 3, o xoşbəxtlik. O da sizə qismətdir. Bəli, sağ ol mələm, sizin mirvarınızı mən oğramışam. Mən bizdən bax. Halallıqla, ha valla, heç kim oğurlamayıb, mən oğrayırım, açdırım, katım da belimdədir. Heç kim ərazimə girə bilməz. Allah xeyir versin, deyərik. Adam da kürdə bilir sizə. Mən dəyədən bir gələk, Tahir mələm, qadan alıb, siz sevərsiniz belə şey. Qız toyudu. Bir de gördüm ki tans oynamak istiyor gezdim. Dayan, sakladım. Bir de benim hayır işimden yaşayayım ki ben varım tans olabilmez. Sonra indi öz oğlan toydu. Olar mı? Dedim yok, burada da olmaz. Ben kızı verenden sonra istiyorsan tans oynar, istiyorsan mans oynar. Özür bilersin. Ancak benim adımda kimse olabilmez. Yazmıyor. Yok, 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 bir cedeye gel. Bir gün, yok, samimi bir aile özgüyü. Bir gün bunlara gelen dördüm kızım çalvar giyiyor. Durun gelin burada. Bakan gördüm kızım şalvar geliyor. Dedim bugünden sonra ben buraya ayak basmayacağım. İşte katiyen benim kızım şalvar giyinebilmez. Kaynana siz al dedim yok. Benim adımı hele ki taşıyın. Gelmeyeceğim siz sağ ben de salamat. Yani diyeceğim ondan ibaret değil. Muasir taleplere cevap veren, muasir hayatla ayaklaşan, ancak Sadir Mellim'e köyüne kişilerdendi. Eşref Mellim'le ben bireydim. Yok yok. Özür istedim Teres'in. Anay Sabir Erman. Eşref Mellim'in bir kızı dövü, üç oğlu var. İnanın, o üç oğlun içerisinde İlham, Eşref Mellim'in bütün zahmet geçtiğini de, sözü bütünlüğünü de, prinsipiyallığını da, kohum qədri bilməyini de, hamısını özünde cəmləşdirən bir gəncdir. Mən Allah'ıma minnətdaram ki, benim kızım belə ailədə, belə bir oğlanla ailə həyatı. İndi qadan alın, buyur. Mən də çox minnətdaram ki, həqiqətən, yəni elə Azərbaycan xalqına uyğun bir övlad tərbiyə eləmişsiniz. Yəni Allah canınızı sağ eləsin. Biz tərbiyə eləmək hər bir kişinin yəni gücü deyil. Yəni gücü deyil. Bəli, sağ ol. Düzgün tərbiyə eləmək. Yəni mən sizə bu zamanədə. Bəli, bu zamanədə. Mən sizə çox təşəkkür edirəm. Və mən indi bəyək dediyimi oğramışam, oğramamışam. Yəni ki, Allah mənə xeyir dua edin. Bəli, bəli. Tale yazın. Tale yazın. Bəli, bəli. Mən arzu edirəm ki, Sabir müəllim, bizim 50 illiyimizdə, 50 illik yəni yubileyimizdə Sabir müəllim, Sənubər müəllimə başda olmaqla, yəni süflərinin başında olmaqla, yəni qeyd eləməyi arzu edirəm. Yani ben size can sağlıyorum. Yani uzun ömür, özel hayat arzu edilir. Yani onu siz, yani ayağ usta, sağlam, zorlaştığında bir yerde bizim yübileğimizde iştirak edin. Sağ olun, ben. Abim abi, her adama ben nesil olmuyor. Küreken bire sağlık kızım. Yok, yok. Ağım da diyeyim, ha güzül. Yok, sen benim küreken tariflerim yok. Yok, yok, kadar al. Yok, değil mi, değil mi? Benim üç tarifim var ki ha, hamımız görəkəndir. Sən mən tanıdın. Dünyam, eşitmişəm, sizin haqqınızda çox eşitmişəm. Sağ ol, Allah var işte mənim buradan. Bizim Qubatlıma. Madem ki, bəli. O da mənim buradan. Çox güzel. Yəni, Qubatlı zamanı ilə də mənim tədbirlərlə hamısında olur. Mən sizi görmüşəm, çox görmüşəm. Qubatlının da bir adını oraya gelin baksın. Yəni, siz Zəngəzurdur, oraya gelin baksın, var mı hamısı bir? Bəli, bəli. Burada? Deməli, sen dediğin sağlığa bayda kaldırıp sağ olun dedesin. Ana sağ olun. Sağ olun. Hayır. Sabrımızın tercihine bayda sağlığa kaldırılır. Sizin ellilliklere sabır verdim başta. Siz de bir yerden. O bizim masalında parlamadır. Kimsiyesi çocuğun bağlı. Bunu gülmek var. Çok var. Sağ olun. Oldu. Allah sizi var eder. Sağ olun kadar. Sağ olun. Bir kepeleri var. O da kırda hamımızda olan kepeleri. Lakin ona bakmayarak sağ bile bir kişi. Oldu. İndi rahat. İndi güle güle. Sağ ol. Sağ ol. Sağ ol. Hayatta yok, maşallah. O ayakta oturmak istedim. Şey çardağım var üzüm. Şimdi orada da oturmak, samavar çayı koymak yerim var. Ben dedim ki, ben samavar çayı vermedi. Ben yerimden sonra... Samavar çayı vermedi, çok kesilmedi. Cemal Bey. Koydan, koydu sen niye resmi var? Sen niye resmi var? Hayatta devletin yerini
Sizinle görüşümden çünkü araştırmak. İncimezsiniz çünkü siz mükeddesiniz. Görüşmeye saklayalım sonra hayatım. Teşekkür ederim. Narazı olmadınız. Çok cümleymiş geldiler amca. Yakın dostlar, yakın dostlarımızla görüştük. Bize çok hoş bir sağ olun. Allah amanında. Güle güle sağ salamak. Minnettarım. Bu neye görüşmek? Azerbaycan'da. O kat seferini Karakanlılar ne? Bir ağır duyurken de sen. Buna bakırız biz her akşam izliyor filmi. Bunun köke Alparslan, Öy Selçuklu, Seferiye Hanım'ın vurgunuyum ben. Namuslu, gayretli, şerefli, layıklı, hayat yoldaşının arkasında dağ gibi dayanan mert bir kişi kızı. O da Karakanlı. Çok şadım ki kardeşim hayat yolu. Bir daha teşekkür ederim ki geldiniz. Ben yemek samovar çayı dikeşim. Onun için mi nasıl? Gelinlere deyin kessinler özellikle. Yok. Ulan canım. Gence'de kurabiye ya bana. Bir bazı çay içsem. Bizim geçeceğiz çay içer. Bir daha tabii ki çok mübarek. Çok şey oldu daha şirketler. Gelişimizden çok şükür. Hocam adını bildin mi? Hanım. Ay sağ ol. İki defa hazırlanıyorum. Ama size peyledim. Güle güle. Sağ Mellime'ye Allah uzun ömür versin, can sağlığı versin. Allah o günü kismet eylesin ki kızı Seyde Hanım'la ve mellim 50 iliğimizdə süfrənin başında Sabir Mellim'lə bir yerdə otursunlar və qeyd edersin. Bundan gözəl bir arzu verir, arzu edə bilmərəm. Allah sizin canınızı sağ olun. Sağ olun, gözəl insan. Sabir Mellim biraz sərt olsa da ürəyi açıq, səmimi, gözəl, yəni qəlbi təmiz bir insan. Allah sizin canınızı sağ eləsin, sağ olun, Allah ürəyinizlə versin. Sağ əlim başınıza. Sağ olun, çox sağ olun. Mən sizi həqiqətən çox sağ olun. Yəni qeyri-adi insansınız. Yəni qızınız da eynə sizin kimi. Elə mi? Bəli, bəli, bəli. Allah sizi sağ eləsin, sağ olun. Sağ olun, çox sağ olun, Allah sizi sağ eləsin. İndən belə, bu necə, indən belə. Bəhmən, dörtlü ömrün günün qəşəngi. Mənə birdi ya kərəmi, ya cəngi. Zalim oğlu Azreyl'in tüfəngi yavaş yavaş bir tərəfə tutarlar. Sağ ol, qədən alın, sağ ol. Yaşa. Ay, görəyəndə yenə xaşar alanında var. Oh, belə aşıqsan götüm, ay, sabır mənim. Çıxar da bana. Aferin, zalara. Sağlığınız yengi var mı? Yengi var mı? Sağlığınız yengi var mı? Sağlığınız yengi var mı? Sağlığınız yengi var mı? Sen orada sözünü bir sağlığınız. Doğruştur. Daha sakin. Bu kişinin şeyi desin. Eşitilesin. Çok sağ ol. Teşekkür ederim. Çünkü en ağır bir gözler sizin sever vermezsiniz. Çok sağ ol. Teşekkür ederim. Minnettar. Sağ ol. Sağ ol. Minnettar. Çok sağ ol. Ben dair bir yerine.
Sizden istifadə edənlər. Həm uşağı olublar. Sizden istifadə edənlər. Onun atası rəhmətə gedəndə bayram çıxdı. İbrahim. O palatka aparırdı kümətdə evlər. Həyətlər. Mən çağırdım ki, gəl uşaqlar. Öldə. Söyürdə şadlıq edin. Sonra geldi, mən dedi ki, abi, müəllimə halal olsun, nə verəcəksin? Deyir mi, o da görürsün. Nə var, qismət olar. Uşaqlar bak, toy qismət olar. Eləyərsən, sən burada gələrsən, başını kəsər. Yaxın gəl qulaq as. Uşaqlara toy eləyəndə əvəzini çıxaram. İndi, ben de bir çok terbiyeliydiler, bozuldular. Dilden bozuldular. Çok garibeli ki, hamil istiyor. Bayramı yola gel, Ali Canab adamı. Onların atası. Bu Ali Canab adamı. O kişiden sonra aile kaldı. Bağıldılar, bozuldular.